Evləx şəhər 1 nömrəli uşaq musiqi məktəbinin müəlliməsi Həsənova Hüsnü Mədəniyyət Nazirliyinin Bizi birləşdirən mədəniyyətimizdir layihəsinə qoşularaq Fikrat Əmirov həftəsindən Fikrat Əmirovun həyat və irraclığı haqqında məlumat verir. Hər kəs həyatda bir sirr çəkir. Bir peşi sahibiyik. Vətənə öz gücü, öz istedadı müqabilində xidmət edir. Mənə də vətənnə, xalqına Şür sözlərinin müəllifi Fikrat Əmirovdur. Xalqımızın böyük bəstəkarı, Azərbaycanın xalq artisti, dövlət mükafatı laureatı, Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü, Azərbaycan Professional Bəstəkarlığ Məktəbinin qaliblərindən biri olan Fikrat Əmirov zəngin yaradıcılığı ilə musiqimizi dünya miqyasında tanıtmışdır. Görkəmli bəstəkarın uşaqlığından başladığı yol Onun sənətə sevgisi tarixə ölvətindən başladı. Atası Məşədi Cəmil də bu musiqi alətinin ifaçısı idi. Fikrat Əmirov təxirlə deyirdi ki, məni bəstəkar edən məhz Azərbaycan tarixi oldu. Ondan ilham alıb Şur, Bayatı Şiraz, Firdovşəri kimi simfonik muğamlar bəsələdi. Fikrat Əmirov təkcə ölkəmizdə deyil, dünyanın bir çox ölkələrində tanınmışdır. 1922-ci ildə Noyabrın 22-sində Gəncədən adanmışdır. Bakı Orta Musiqi Məktəbinə bitirdikdən sonra 1948-ci ildə Azərbaycan Dövlət Konservatoriyasının bəstəkarlıq şöbəsinə daxil olur. Burada Azərbaycan xalq musiqisini dərindən öyrənir. Diplom işi kimi Ulduz operasını yazır. Bəstəkarın Azərbaycan Kapricyosu 1961-ci ildə Azərbaycan bəstəkarlarının 2-ci qruultayında müvəffəqiyyətlə qarşılanır. 70-ci illərdə bəstəkarın Nəsimi vokal xoreoqrafik feyması və simfonik orkestr üçün Azərbaycan qravürləri yaranır. Bəstəkar Ərəb xalq nağılları əsasında 1001 gecə baletini yazır. Bu balet Moskva və bir çox xarici ölkələrdə tamaşaya qoyulur. Fikrat Əmirov 3 simfonik muğam yazmaqla bu janrın ilk yaradıcısı olur. Muğamlarının içində də bəstəkar Azərbaycan klassik muğamlarını Avropa simfonizmi ilə məharətlə birləşdirərək qeyri-adi səslənmədən ibarət ecaşkar əsərlər yarada bilmişdir. Bəstəkarın Sevil operası missilsiz sənət nümunəsi hesab olunur. Sevil operasındakı balaş obrazı üzərindəki birgə işimizi yaxşı xatırlayıram. Moskvada keçirilən Azərbaycan mədəniyyəti 10 il əvvəl böyük teatrda paytaxt tamaşaçıların Sevil operasını necə böyük hərarətlə qarşıladıqlarını yadımda çəkdirir. Zəngin xalq musiqisi folklorundan bəhrələnən Fikrat Əmirov Azərbaycan ədəbiyyatı klassiklərinin əsərlərindən ilhamlanaraq dahi şair Nizaminin xatirəsinə həsr etdiyi Nizami baletini yazır. 400 səhifədən ibarət olan və dahi Azərbaycan şairi Nizami Gəncəviyə həsr edilmiş bu simfoniya simli alətlər orkestri üçün yazılmışdır. Birinci hissə Nizaminin obrazını əks etdirən müqəddimə ilə başlayır. Əsas mövzü isə himna xarakterlidir. Lakin bu təzadlı musiqi obrazları dahi Nizaminin xarakterini təsvir edir. Kodada Nizaminin birit motiv səslənir. Vals templi, zərif Bu şeir bu melodiyaya, mahliq ikinci hissə xüsür suavlanır. Vahetiyib, üzv məhəbbət, fədaçılıq əks etdirir. Üçüncü hissə dərin, lirik düşüncələrdən ibarətdir. Qrovda dolmuşlar, dördüncü hissədə Nizamın nəğzəsi şairin dahiliyini təzahür etdirir. Bəstəkarın yaradıcılıq üslubu iki özəyin, şərq və qərb musiqi ənənələrinin qovuşmasından yaranıb. Dünya şöhrətli bəstəkar Dmitri Şostakoviç Fikrat Əmirovun zəngin melodik istedadını yüksək qiymətləndirərək yazırdı. Melodiya, milli ruh Fikrat Əmirov yaradıcılığının döyünən qəlbidir. Vəstəkən 1984-cü il fevralın 20-sində əbədiyyətə qovuşdu.